Ermənistan Müdafiə Nazirliyi ehtiyatda olan hərbçilərin toplanışını həyata keçirəcək. Editor Az Ermənistan Kivinə istinadən xəbər verir ki, təlimlər sentyabrın 15-dən dekabrın 15-nə qədər davam edəcək. Təlimlər hərbi vərdişlərinin artırılması, professional hazırlıq ehtiyatda olan ali təhsilli zabitlərin hazırlığının artırılması və s. məqsədlərlə həyata keçirilir. Modern Az'ın yazdığına göre Ermənistan Müdafiə Nazirliyi məşğəllərə çağırılacak şəxsi heyətin sayı açıqlanmır.